yaş. Açmır gözünü der ki, as açmır. Biyoloji istemir. Şamanı gətirdik məşrəbəyə. Bura necə sayılır? Bir sayı. Bir sayı. Bura xəstəxanadır. Burada qazilərimiz də var. Psixoloji problemləri olanlar da var. Gətirdim, yerləşdirdim. Gətirdim, yerləşdirdim. Bir yerdə gəldik. Sağ olsunlar. Üstəyədə ki, burada qazilər diqqət edirlər. Qalacaq burada. Burada müalicə olunacaq. İnşallah sağalacaq 3 aya, 2 aya, 1 aya. Sonra qayıdacaq evinə. Yaxşı qardaşım, güclü ol, sənin yanındayım.